Daqqılı ləqəbli bloger Ziliş Cəfərovun saxlanılmasının səbəbləri açıqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev Bakı hissə açıqlamasında bildirib ki, musiqiçi Hüseyin Hüseynovun sosial şəbəkə üzərindən bir qrup TikTok istifadəçiləri tərəfindən söyüş və təhqir səsləndirmələri barədə müraciət əsasında Səbuhi Xanlarov, Rövşən Süleymanzadə və Ziliş Cəfərov polis orqanına dəvət olunublar. Onlardan Ziliş Cəfərovun üzərindən narkotik vasitə aşkar olunaraq götürülüb və barəsində Xətai rayon polis idarəsində toplanmış materiallar aidiyyəti üzrə məhkəməyə göndərilib.